Yaz ətirli, bahar ətirli, yeni günümüz, xeyirli günümüz, aydın olsun hörmətli tamaşaçılar, xoş gördük hər birinizi evimizdə. Əlbəttə bilirəm ki, studiyamızdakı bu dəyişikliyi hər birinizin ürəyinizcədir. Nəyə görə? Çünki bugün mart ayının 21-idir. Biz Novruz bayramını elə bugün, bax, bu saatlarda qeyd etməyə başlayırıq və günün sonunda da təbii ki, böyük təmtəraqlı şəkildə hər birimizin evində bayram qeyd olunacaq. Bayramınız mübarək olsun, hörmətli tamaşaçılar. Biz də çalışacağıq ki, bax, bu bir saatlik bayram buraxılışımızla hər birinizin evinizə xoş ab, hava, əhval, ruhiyə gətirək. İnanın ki, çox həyəcanla bu bayramın gəlişini hər birimiz gözləyirdik. Artıq təbiət oyanıb, artıq ağacların çiçəklədiyini, tumurcuqladığını görürük və bu da bizim əhvalımıza xoş təsir edir. Və bugünkü bayram buraxılışımızda biz də sizin üçün fərqli sürprizlər hazırlamışıq. Gördüyünüz kimi studiyamız tam bayram ab-havasına uyğun olaraq çox gözəl dekor olunub. Eyni zamanda fərqlimiz isə ondan ibarət olacaq ki, bugün studiyamızda çox sevdiyiniz sənətçiləri görəcəksiniz. Məhz onların bayram təbriklərini eşidəcəksiniz. Təbii ki, öz ifalarıyla da sizə öz bayram sevinclərini və təbriklərini çatdırmış olacaqlar. Bu öz yerində, amma studiyamızda gördüyünüz bu rəngarəng milli geyimləri öz üzərində daşıyan bizim balaca dostlarımız da məhz bayramın gəlişini elə bugün bizimlə birlikdə qeyd edəcəklər. Bilirik ki, hər zaman olduğu kimi bayramın gəlişinə daha çox kimlər, körpələr və balacalar sevinir. Bugün onların bayramıdır. Qoy ölkəmizdə hər zaman bayram olsun. Bugün studiyamızda eyni zamanda dadlı, ləziz bayram şirniyyatları da bişirəcəyik. Bunun üçün xanımlarımız da var burada studiyamızda. Onlar da milli geyimdədir. Xoş gəlmişsiniz. Hər birinizi salamlayıram. Bayramınızı təbrik edirəm. Və inanıram ki, elə bu dəqiqələrdə studiyamıza dəvət etdiyimiz ilk musiqili qonağımız hər birinizin ürəyinizcə olacaq. Elə isə, bax, bu tonqal başında bayram təbriklərini çatdırmaq üçün studiyamıza ilk musiqili qonağımızı dəvət etmək istəyirəm. Tarzən Humay xanım Qədimovadır bizim qonağımız. Salam, hər vaxtınız xeyr olsun, xoş gəlmişsiniz. Bu bayram münasibəti ilə, Novruz bayramı münasibəti ilə sizi ürəkdən təbrik edirik. Və hər zaman olduğu kimi milli musiqimizi dinləmək bizə nəinki adi günlərdə, xüsusilə bayram günlərində daha xoş təsir edir. Humay xanım, siz də bugün ən sevimli musiqi alətlərimizdən biri olan tarınızla gəlmişsiniz. Xoş gəlmişsiniz. İlk olaraq təbriklərinizi eşidək. Təşəkkür edirəm. Çox sağ olun. Bayram münasibəti ilə bütün xalqımızı ürəkdən təbrik edirik, sizləri təbrik edirik, tamaşaçılarımızı, bizi izləyən bütün tamaşaçılarımızı, bu gözəl balalarımızı təbrik edirik. Arzu edirəm ki, inşallah bu ildə keçən illəri artıq bizə düşərli bir il oldu, çünki zəfər bir ilimiz oldu bizim. Bu illərdə ruzi bərəkət ili olsun, firavanlıq ili olsun, hüzur ili olsun, ən önəmlisi də sağlıq ili olsun. İnşallah bu bütün xəstəliklər bizim başımızın üzərindən geçsin, hamı sağlığına qovuşsun, neçə belə illərə çıxaq. Təbrik edirəm. Çox sağ olun, alqışlayırıq Humay xanımı gözəl təbrikləri üçün. Bütün arzulara qoşuluruq və amin deyirik. Təbii ki, siz buradasınızsa, tarınız yanındasınızsa, elə bayram təbrikiniz məhz gözəl bir musiqi ilə olacaq. Əlbəttə. Dinləyək sizdən, buyurun. Thank you.
Bravo, təşəkkür edirik gözəl ifanız üçün. Bir daha minnətdarlığımızı bildiririk ki, gəldiniz. Çox sağ olun, təşəkkürümü bildirirəm. Mən də sizi və bütün kollektivi, bütün Azərbaycan xalqını Novruz bayramı münasibətilə ürəkdən təbrik edirəm. Xalqımıza ruzu bərəkət, firavanlıq, sabitlik xalqımıza, dövlətimizə inşallah sağlıq ili olsun. Ümid edirəm ki, hər şey çox yaxşı olacaq. Bayram münasibəti ilə hər kəsi ürəkdən təbrik edirəm. Təşəkkürümü çox bildirəm. Çox sağ olun. Ən gözəl təbrik isə sizin musiqinizi eşitmək olacaq. Elə isə böyük gəlin, məmuniyyətlə. Humay xanımın ifasında o gözəl tarı ilə bərabər ifa etdiyi musiqi nömrəsini dinləyək. Bayram əhval-ruhiyyəli evimizdə davam eləyir və gördüyünüz kimi elə studiyamızdan da, evimizdən də o əhval-ruhiyyəni ümidvaram ki, hiss edirsiniz. Çünki hər tərəf, bax, elə Novruzun gəlişinə, bu bayramın gəlişinə öncədən hazırlaşıb. Eyni zamanda studiyamızda olan çox dəyərli xanımlarımız bizim Novruz şirniyyatlarından ən seviləni olan şəkərburanı hal-hazırda hazırlayırlar. Biz onları bişirəcəyik və burada oturan o balaca dostlarla bərabər təbii ki, nə edəcəyik? Yiyəcəyik. Bu öz yerində, indi isə öz bayram təbrikini çatdırmaq üçün studiyamıza çox sevimli ifaçılarımızdan biri dəvətlidir. Hal-hazırda gələcək və öz təbrikini və ifasını da səsləndirəcək. Kim gəlir dostlar? Kim gəlir? Azad Şabanov gəlir. Salam, xoş gəlmişsiniz. Bayramınız mübarək. Ürəkdən təbrik edirik. Gətir bunu. Davay. Yoxum, indi döyüşdürək. Kim? Opa, sən otdun. Bayramınız mübarək olsun. Çox gözəl, elə yumurta döyüşünə başladı. Sizi
Ləbnur xanım, bayramınız mübarək olsun. Necə belə gözəl bayramlara və tək ki, həmişə ətrafımızda ballarımız sağlam olsun, salamat olsun. Əsas odur. Çox gözəl. Bəli, ən əsası odur. Amma gəlin elə bayram təbrikini ifa ilə davam etdirək. Buyurun. Sən anlaya bilsən Mənim həyatımda necə facibsən Ən dəyərli vaxtını mənə Sərf edərsən, mənimlə bölərsən Sən mənim təksibsən Onda bilərsən necə də acizsən Bu sevginin qarşısında Öz-özünlə bacara bilmirsən Mən o gözlərində, mən o sözlərində yox Sənin sevgini duymaq istərdim ən çox Mən o ürəyində, düşüncələrində yox Sevilən görmək istərdim özümü çox Mən o gözlərində, mənə tək sözlərində yox O deyil mən nəfsillə, de ki darıxdım çox Mən o gözlərində, mənə tək sözlərində yox O deyil mən nəfsillə, de ki darıxdım çox Sən ən dəyərli vaxtını mənə sərf edərsən, mənimlə bölərsən Sən mənim təksibsən, onda bilərsən necə də acizsən Bu sevginin qarşısında öz-özünlə bacara bilmirsən Mən o gözlərində, mən o sözlərində yox Sənin sevgini duymaq istərdim ən çox Mən o ürəyində, düşüncələrində yox Sevilən görmək istərdim özümü çox Mən o gözlərində, mənə tək sözlərində yox O deyil mən nəfsillə, de ki darıxdım çox Mən o gözlərində Mənə tək sözlərində yox O deyil mən nəfsillə De ki darıxdım çox Sənin sevgini duymaq istərdim ən çox Mən o ürəyində, düşüncələrində yox Sevilən görmək istərdim özümü çox Bravo, təşəkkür edirik. Təşəkkürlər, çox sağ olun. Gözəl ifa üçün minnətdarıq. Azad, mən gördüm ki, bu bayram adət ənənələrini hələ də unutmamısınız və davam edirsiniz. Yumurta döyüşdürməkdən mən onu başa düşdüm. O maraqlıdır, bu Novruz şiniyatları arasında ən çox hansını seversiniz? Paxlava. Siz sualı verən kimi mən deyə bilərim ki, paxlava. Əslində, ən gözəl bayramımızdır, şəxsən mənim üçün. Azərbaycanda nə qədər bayramlarımız varsa, ən sevdiyim bayram Novruz bayramıdır. Adət ənənəsi, ümumiyyətlə insanların toplaşması, birlikdə olması, ümumiyyətlə gözəl bir bayramdır, gözəl bir adət ənənədir və belə deyək də yazdır da. Bəli, yaz gəlir, hər yazın gəlişinə bəli sevinirik. Eyni zamanda milli ruh hiss olunur bu bayramda, o bizim qədim adət ənənələrimiz yada düşür, milli geyimləri hər kəs geyinir, təkcə verilişlərdə, proqramlarda deyil, müasir dövrümüzdə, bax elə, evdə də xanımlar çalışırlar ki, bu bayramı qeyd edərkən bu cür milli dekorla evin bir bölümünü, kiçik bir hissəsində olsa milli üslubda bəzəməyi sevirlər və bayramı bu cür qeyd edirlər. Çox gözəl.
bir gözəl də odur ki, o xanımlar mətbəxtə hamısı toplaşır, maqqaşla birlikdə iş görür, istər gəlin olsun, qaynana olsun, qız olsun. Adətən qızlar da yığışır. Bu mənzərəni seyr etmək də oradan da böyük bir zövqdür. Mənzərəni seyr etmək öz yerində, amma sonda o nəticəni yemək. Nəticə ümumiyyətlə. Yəni ki, bu daha çox xoşunuza gəlir. Xoşdur, xoşdur. 30-dan sonra bizə çətindir, amma xoşdur. Çox gözəl, bəli, elə bu bayramın gözəlliyi də ondan ibarətdir ki, Azadın da qeyd etdiyi kimi o gəlinlər, xanımlar bir araya toplaşırlar. Hətta qədimdən də bu necə ki, adət şəklini almışdı. Bütün qonşular hətta toplaşırlar bir xanımın evində, bir ailənin evində. Onun üçün bayram şirniyyatlarının hamısı bir gün içində el birliyi ilə hazırlayırlar. Növbəti gündə digər evlərdə və bu çərşənbələrdə bu cür davam edir də artıq bayram günü hər kəs öz evində bu bayramı qeyd edərək, günün sonunda da təbii ki, bayramlaşmaq üçün bir-birinə qonaq gedərlər və bugün də biz bu adət ənənəyə sadiq desək, təbii ki, yanılmarıq. Çox sağ olun ki, xatirələrinizi də bizimlə bölüşdünüz. Təşəkkür edirəm, çox sağ olun. Biz təşəkkür edirik. Etiraf edək ki, hamımız qədər və hətta hamımızdan daha çox bayramın gəlişinə, ümumiyyətlə, bayram abhavasına, evdə şirniyyatların bişməsinə, bayram süfrəsinə, səməninin cücərdilməsinə kim sevinir? Bizim balaca dostlarımız, bax bu cür dəyərli övladlarımız sevinirlər. Bugün onlar bizim qonaqlarımızdır. Çünki bugün onların bayramıdır. İstədi ki, onlar da sevinsinlər və burada o yaşanan atmosferi hiss etsinlər. Ona görə də yumurta döyüşdürdülər. Hər biri peşəkardır bu sahədə, bu öz yerində. Amma bilirik ki, xüsusilə məktəblərdə də bayram şənliklərinə hazırlanarkən biz məhz bayramı özündə əks etdirən şeirlər öyrənirik və bu tədbirlərdə də çıxış edirik. Ona görə də bugün onlar öz təbriklərini məhz şeirlər vasitəsilə sizə tamaşaçılara çatdıracaqlar. Necəsiniz dostlar, özünüzü necə hiss edirsiniz burada? Bax, bugün bayramdır, artıq çərşənbələri yeridə qoyduq. Bilirəm ki, papaq da atmışsınız. Dostlarla o müxtəlif oyunlar var ki, bayram oyunları, onları da gerçəkləşdirmişsiniz. Amma bugün elə evimizdə də gözəl şeirləri səsləndirəcəksiniz. Gəl elə səninlə başlayaq. Adın nədir dostum? Əsma. Əsma. Əsma, Novruza aid şeir bilirsən? Bəli. Deyəcəksən bizim üçün? Hə, onu da eşidək. Novruz gəldi yurduma, hər tərəf gülçəkdir. Az sonra keçək, Kösan meydana gələcəkdir. Ay, nə gözəl. Bugün Kösamız burada yoxdur, böyük və önəmli tədbirlərdən birində çıxış etməkdədir. Davam edirik. Sənin adın nədir, balaca? Ayşə. Ayşə. Ayşə, şeir bilirsən? Bəli. Eşidək səndən, Ayşə. Sevin, ey çöl, ey orman, artıq dəyişdi zaman. Yox oldu qış boran qar, qonaq gəldi şən bahar. Sevinirsən baharın gəlişinə? Bəli. Ən çox nə xoşba gəlir bu bayramda sən? Ən çox stolumuzun üzərində qoyduğumuz xonçalar, şəkər buralar, paxlavalar. Anaya kömək edirsən, elədin bayramın hazırlığına? Bəli. Ay, nə gözəl. Axşam da ailə ilə birlikdə gözəl bir bayram axşamı yaşanacaq. Sənin adın nədir, gözəldir? Fidan. Fidan. Fidan, siz necə hazırlaşırsınız evdə? Hazırlıqlar elədiniz? Bəli, biz də səməni qoyuruq süfrəyə, xonça hazırlayırıq. Anaya kömək elədin xonça hazırlayanda? Bəli. Ən çox hansı şirniyyatı sevirsən? Paxlava. Paxlava, nə gözəl. İndi bizim üçün şeir deyəcəksən. Gəldi bahar bayramı, ilin gözəl bayramı. Qədəmlərin xoş olsun, Novruza deyir hamı. Novruz bayramınız mübarək. Çox sağ ol, dostum. Təşəkkür edirik. Hər birinizin bayramı mübarək olsun. Əgər uşaqların üzündə təbəssüm varsa, əgər onlar sevinirlərsə, xoşbəxtdirlərsə, onda demək bizim hər birimiz üçün hər gün bayramdır. Digər dostlara da müraciət edəcəm. Digər gül balaların da ifasında gözəl şeyləri eşidəcəyik. İndi isə proqramımızın davamında növbəti musiqili qonağımızı mən dəvət etmək istəyirəm. Bilirsiniz ki, bugün evimizdə qonaqlı, qaralıdır və elə öz təbriklərini xalqımıza çatdırmaq üçün dəyərli sənətçilərimizdən biri Yaşar Yusuf evimizə gəlib, qonaq gəlib. Xoş gəlmişsiniz. Bayramınız mübarək olsun. Ürəkdən təbrik edirik. Təşəkkür edirəm. Mən də hər kəsi salamlayıram. Bütün efir qarşısında izləyən bizi, dostlarımızı, sizi hamınızı ürəkdən təbrik edirəm. Bayramınız mübarək olsun. Çox sağ olun. Təşəkkür edirik. Bayram təbrikləriniz üçün də və bir ifaçı gəlibsə, ən gözəl təbrik təbii ki, mahnı olacaq, nəğmələriniz olacaq. Eşidək.
şey kadar oldu. Ay sevinç oldu keder oldu. Neçin geldi keder oldu. Ay kimden küstü camanlığım. Kimden küstü camanlığım. Kimden küstü camanlığım. Teşekkür ederim. Eyleşin balaca dostlarımız. Çok sağ olun. Bax elə onların üzünü güldürmək bacarırsa. Eylənə bildirik uşaqlar. Maşallah, maşallah. Bu əsl bayramdır. Əslində, bax bu bayramda, bəli. Novruzda elə bizim körpələrin ən çox sevdiyi bayramdır. İndi biz də böyüyük. Əslində bizim də sevdiyimiz bayramdır. Amma mən belə xatırlayıram ki, uşaqlıqdan bugünə həmişə Novruzun gəlişini gözləyərdik. Bəli, yəni bizim səbirsizliklə gözləyirdik. Çünki orada məhz uşaqlar üçün maraqlı olan adət-ənənələr bu bayramda məsəl üçün çoxdur. İstər tonqalın qalanması, onun üzərindən atlamaq, eyni zamanda o keçər kösayla olan o söhbətlərin Aynen. özü olsun, papaq atdı olsun və bunların hər birini biz illərin, əsrlərin sınağından keçdi bu bayram, amma bu günə gəlib çıxartmağı, eyni zamanda o adət-ənənəni yaşatmağı da bacarırıq. Siz bax bu çərşənbələri necə qeyd elədiniz? Bugün bayram axşamıdır. Yəqin ki elə evdə ailənizlə birlikdə bayram süfrəsi arxasında qeyd edir. Əslində sənətçilər üçün bu bir balaca çətin olur. Çətin çünki olur, amma Novruz bayramları, normalda Novruz bayramlarında çalışırıq ki, evdə olaq. Mən çalışıram evdə olum, amma başqa bayramlarda biraz daha qaça-qaçımız olur. Amma olduğu kimi bayramları gözəl şəkildə çalışırıq ki, ailə ilə, dostlarla, yaxınlarla qeyd edir. Bu ildə çox şükür olsun hər şey qaydasındadır. İnşallah Allah bizə nəsib eləsin ki, necə belə illərdə Novruzunu və başqa bayramlarımızı inşallah belə təmtərahlı şəkildə qeyd edək. Bəli, bəs elə bayramın əsas və özəl xüsusiyyətlərindən biri də məhz bayram axşamı bir-birimizin evinə qonaq gedilməsi, bayram payından. Əslində o qədər gözəl adət-ənənələrimiz var ki, həqiqətən insan düşündükcə, xatırladıqca və bu gündə onları gerçəkləşdirdikcə görürsən ki, biz nə qədər milli adət-ənənələrimizə sadiq bir xalqıq. Çünki hər kəsin evində bayram süfrəsinə aid olan o təamlar bişsə də, yenə də biz bir-birimizə qonaq gedəndə öz bişirdiyimiz o nemətlərdən mütləq getdiyimiz evə də pay aparırıq. Bu da bizim bir-birimizə qarşı olan doğmalığımızın, eyni zamanda xoş münasibətimizin nəticəsidir desəm, yanılmaram. Mənə maraqlıdır, bu sualı bütün qonaqlarımıza verirəm. Bayram şirniyyatları ilə aranız necədir? Əla, mən siz də bir il ərzində gözləyirsiniz, çünki bugün daha əl çatandır bu şirniyyatlar. Yox, ürəyimiz istəyəndə təbii ki, belə pis çıxmasın, mən yiyənəm. Amma düzdür, son illər biraz çalışır uzağa qaçaq. Ki, bilmirəm, yaşdan əlaqəlidir, yaşda olanda biraz da sürçəki də olur, onu yediyicə görsün istəyirsən ki, metabolizma daha zəif. Və haçanda yeməsəm, haçanda yeməsəm, özümü saxlasam, gözləsəm də, Novruz bayramında mütləqdir ki, ən çox da sevirəm paxlavanı. Qoqal, bilmirəm, niyəsə çox paxlava hələ ki, birinci yerdədir, dostlar, gələn qonaqlar arasında. Qoqalı, hə, bir az çox sevmədim. Şəkərbura, amma ona baxanda şəkərbura. Paxlava, şəkərbura belə quraqdı bu üçlü. Üçüncü yerdə qoqal oldu. Nəyiz. Təki həmişə bayram olsun, təki həmişə süfrələrimizin üzərində bayram nemətləri, bayram şirniyyatları olsun. Çünki xalqımıza, elimizə, obamıza elə bayram yaraşır. Bəli, nəzərə alsaq ki, artıq ikinci ildir ki, biz bayramı bütöv Azərbaycanımızla, bütöv Qarabağımızla qeyd edirik. Bugün ötən il olduğu kimi Qarabağımızda bayram tonqalları qalanır, Şuşada bayram tonqalı qalanır. Mənə elə gəlir ki, bundan vacib, bundan gözəl arzu ola bilməz ki, hansı ki reallaşdı. Ona görə də üzümüzdəki gülüş daimi olsun deyirik. Amin inşallah. Və torpaqlarımızın üzərində hər zaman sürk göyərçinləri uçsun, səma hər zaman mavi və aydın olsun. Günəşli gələcək hələ qarşıdadır, Qarabağın çiçəklənməsi ilə hələ biz çox uğurlara imza atıb, çox bayramlara qeyd edəcəyik. Eynən, tam razıyam sizlə. Nə gözəl. Növbəti bir ifanı eşidək gəlsin, sizdən. Gəlsin, gəlsin növbəti ifanımız. Amma ifadan öncə də mən sizə gəlişiniz üçün təşəkkür edirəm. Mən təşəkkür edirəm. Çox sağ olun ki, bu bayrama günündə zaman tapdınız, vaxt tapdınız, gəldiniz və bizim doğma xalqımızı təbrik etdiniz. Mənə xoşdur, mənə şərəfdir. Sizinlə, dostlarımızla, doğma kanalımızda, ana kanalımızda xalqımızı təbrik eləmək bizə də qismətdir və onun üçün də hər şeydən məmnunam. Bir daha hər kəsi ürəkdən təbrik edirəm. Allah sizi qorusun, daima xalqımız yaşasın, yaratsın. Mən həmişə deyirəm ki, bizim xalqımıza toy bayram yaraşır, xoş günlər yaraşır. Odur ki, üzümüz gülsün, toy bayramımız da əskik olmasın. Amin, təşəkkür edirik, alqışlayırıq və
Yaşar Yusuf'un ifasında sonuncu mahnını dinleyelim. Geleceksen ani gel, nerede mani yerler? Gözlerini gördüm, dondu zaman saniyeler. Gurur daniye, kin daniye, mürur daniye, besti faniyem. Bakışlarım ciddi, dahilinle ziddi. Bizde her şey bitti, indi mert sene yok, indi mert sene yok. Al sana ait kimliğim. Söyle dost tanış ya aşık indim. Su anlarla dolup başım indim. Bütün hatireler geçmiş indi. Her kimi sevirsen öz işindi indi. Kimliğim. Söyle dost tanış ya aşık indim. Su anlarla dolup başım indim. Bütün hatireler geçmiş şimdi. Her kimi sevirsen öz işindi indi. Bir gem, bir sen, bir zenk, bir dert. Bir dert yeniden başlamak istemirem. Bir men, bir sen, bilsen, bilmesen de. Geçsen, gelsen, geçsem, gelmesem de de. Kimdim? Söyle dost tanış ya aşık indim. Su anlarla dolup başım indim. Bütün hatireler geçmiş indi. Her kimi sevirsen öz işindi indi. Kimdim? Söyle dost tanış ya aşık indim. Su anlarla dolup başım indi. Bütün hatireler geçmiş indi. Her kimi sevirsen öz işindi indi. Bakışların ciddi, dahilinle ziddi. Bizde her şey bitti. İndi mert sene yok, indi mert sene yok. Al sana ait kimliğim. Söyle, söyle kimliğim. Geçmiş indi, geçmiş indi. Öz işindi indi kimliğim. Teşekkürler. Bravo, biz teşekkür ederiz. Bayram verilişimiz devam edir. Bizim çok istedadlı balaca dostlarımız da bugün bizimle beraberdir. Onların bazıları ise şiir söylemek istedir bize. Məhz bayramla bağlı. Onlar da öz təbriklerini sanki şiirle söyleyecekler. Gəlin elə bu balaca şirin balamızdan başlayaq. Adın nədir sənin? Zeynəb. Zeynəb. Zeynəb, şiir bilirsən. Neçə yaşın var sənin? 5. 5 yaşım var. Ay maşallah. Hə, eşidəsən şiirini. Ay pipi qan xoruz, gözləri mərcan xoruz. Sən nə tezdən doğursa, qışqırıb banlayırsan. Qoymursan bizi yatmaya, ayca məstan xoruz. Ay, alqışlayaq Zeynəbi. Çox sağ ol Zeynəb. Yeri gəlmişkən Zeynəb elə xoruzların döyüşündən danışdı. Yadınıza yaxşı bir adətimizi saldı ki, elə bayram günlərində, xüsusilə də kənd yerlərində, rayonlarımızda məhz bayramda xoruzların döyüşü də olurdu. Bax, bunu da xatırladıq. Pəhləvanların güləşi, xoruzların döyüşü və insanların bir-biri ilə bayramlaşması o tonqal ətrafında. Bunların xüsusi ləzzəti və keyfi var desək, yanılmarıq. Digər şirin bir balamız var burada. Nə gözəl də geyinib. Çəhrayı rəng sənə nə gözəl yaraşır. Adın nədir sənin? Duyğu. Duyğu. Ay Duyğu, nə danışacaqsan bizə bugün? Hansı şeiri söyləyəcəksən? Bahar gələndə məndə, bitərəm göy çəməndə. Mən baharın qızıyam, qızıyam. Köynəyi qırmızıyam, qırmızıyam.
uçmağa yox qanadım, qızıl lalə dir adım, çölü düzü bəzərəm. Gezerem, ay gezerem, ay gezerem. Ay, bravo Duyğu'ya. Çok sağ ol Duyğu. Çok güzel şiir idi. Hatta sesin de çok güzeldi ya. Mahnı, biz onu öyle mahnı kimi eşitmişdik. Bu cür de Duyğu bize təqdim elədi. Daha bir güzel ve istedadlı balamızın yanına gidi. Hamısı milli giyimlidir. Hamısı bir-birindən güzeldi. Esas odur ki, ürəkləri ve qalbləri saftı. Adın nədir ürəyin? Aydan. Aydan. Neçə yaşın var Aydan? 11. Novruzu sevirsən də yəqin sən də. Ən çox nəyə görə sevirsən bu bayramı? Fonça bəzəməyə görə, yəni səmənini süpürəyə qoyuram, mənim ona görə xoşum gəlir. Sən kömək eləyirsən evdə anaya? Bəli. Ay, nə gözəl. Artıq yəqin bayram hazırlıqları bitib, çünki bugün martın 21-idir. Bəli. Hamınız süpürə arxasında bu bayramı qeyd eləyəcəksiniz. Amma evdən öncə harada qeyd edirik? Evimizdə. Şehrin varsa işdəy sən də. Novruz gəldi bu gecə Azərbaycan elinə, quza qaçdıq oduna, alovuna, yelinə. Bayram tonqallarının alovu göyə dəyir, tullandıq tonqallarda nəğmələr deyə deyə. Bişdi şəkər buralar, yumurtalar boyandı, yegey çəmən çöldərə, bütün ailəm oyandı. Ay, alqışlayaq, alqışlayaq və təşəkkürümüzü bildirək. Çox sağ olun, bütün şeylər hamısı gözəldir, hər biri bizi baharın gəlişindən xəbər verir, Novruzdan xəbər verir. Yaraşıqlı bir oğlan var. Hə? Nə yeyirsən? Yumurtanı döydün, qalib oldun. Hə. Sən yumurtan qazandı. Hə. Daqdı da yumurta. Hə. Bəyənirsən yumurtanı. Hə, hə, hə. Hə, hə, hə. Hədən başqa söz bilirsən? Hə. Şeir bilirsən? Nə? Şeir bilirsən? Hə. Buza çiçik taxtaya. Necə, necə? Bir dədir. Buza çiçik taxtaya. Hə, sən ala buynuz keçini bilirsən, hə, deyəsən şeirini. Hə, o da. Hə, danış görək, necə idi? Bilir. Ala, bula, boz keçi. Su deyəcə. Hə? Su deyəcə. Mən deyim şeiri. Hə? Yaxşı, sən yumurtanı yiyin. Arada duz da səp, yaxşı? Hə. Nuş olsun. Thank you.
Azərbaycan Ritimləri Rəqs Ansamblinin bütün üzvlərinə öz təşəkkürümüzü bildiririk. Evimizdə bugün qonaq oldular və bayram əhval-ruhiyyəli proqramımıza xüsusi abhava qatdılar. Çox sağ olun dostlar, hər biri çox istedadlıdır və milli ruhda böyüməkdədir Azərbaycan gəncləri. Təşəkkür edirik. Tonqalımız yanmaqda, bayram şirniyyatlarımız da hazırlanmaqdadır. Əlbəttə ki, əsas odur ki, ekran qarşısında əyləşən tamaşaçılarımız əylənirsə, bu bayram günündə onlara xoş əhval-ruhiyyə bəxş etməyi bacarıqsa, deməli, bugünlük də məqsədimizə çatmışıq desək, yanılmarıq və xalqımızı təbrik etmək üçün çox dəyərli və sevimli ifaçılarımızdan biri İlhamə xanım Qasımova bugün evimizə dəvətlidir. Bayram günündə vaxt, zaman tapdı. Gəldi ki, siz tamaşaçıları ürəkdən məhz Novruz bayramı münasibəti ilə təbrik etsin. İlhamə xanım, xoş gəlmisiniz. Salam, nə gözəl, nə gözəl sizin eviniz var. Siz də çox gözəlsiniz. Tam belə bayram əhval-ruhiyyəsinə gəl, sanki bir səmərisiniz və geyimlərimizin rəngi də hardasa bir-birinə oxşuyur. Xoş gəlmisiniz, buyurun. Mərkəzə sizi dəvət eləyək. Necə gözəl balalar var, necə gözəl geyimləri. Bəli, milli geyimlərimiz, milli bayramımız Novruz bayramında daha çox yada düşür və biz də bugün bunun elə kiçik bir hissəsini burada evimizdə bu şəraitlə yaratmağa çalışdıq. Çox gözəl, mən də təbrik etmək istəyirəm bütün tamaşaçılarımızı və bütün azərbaycanlılarımızı və ümumiyyətlə Novruz bayramını qeyd edən hamımızı. Yəni, Allah Taala bizə yeni ilimizi ruzi bərəkətli etsin. Biz artıq yəni keçən ildən, yəni qalib bir dövlət kimi artıq biz necə deyərlər yaşayırıq və sevincimizin həddi hüdudu yoxdur onsuz da. Və bundan sonra da qoy inkişaf edək. Ağırlığımız, nə uğurluğumuz deyir, var ağırlığımız daha doğrusu keçən ildə qalsın və həmişə, yəni, uğurlar bizimlə olsun. Nə gözəl, nə xoş arzulardır. Biz də bu arzulara qoşuluruq. Çox sağ olun deyirik ki, gəlmişsiniz və təbriklərinizi eşitmək öz yerində. Bu çox gözəldir, amma bir ifaçı, tamaşaçı qarşısında ən gözəl təbrik necə edə bilər? Sevilən mahnılarını səsləndirməklə. Buyurun, sizin ifanızda gözəl bir nəğmə işləyərək başlayaq. Thank you.
Teşekkür ederim. Ne hoş, ne güzel ki. Buyurun. Teşekkür ederim bu bizim bu gözəl bağlarımıza. Məni səhnədə deyək ki, tək saxlamadıqları üçün Mahmut, çox sağ olun. O qədər ürəklərici oldu ki, İlhamə xanım. Ona görə özlərini saxlaya bilmədilər. Və onlar da sizinlə bərabər rəqs etdilər. O bayram sevincini burada yaşayırlar və bizimlə paylaşdılar. Nə gözəl. Sizdə hazırlıq necə gedir? Bugün artıq bayram axşamıdır. Hərdəm evdə bayram yəni hazırlıqlarında mən bəzən kömək edirdim. Bu dəfə biz bir bayramdan öncə, bir ay öncə bəzi deyək ki, qoğal falan ürəyimiz istədi pişirdik. Yəni bayram üçün artıq yəni mən artıq əziyyət çəkmədim. Dedim o məni görür. Hazırın nazırı deyir ortaya gəldi. Amma adətlər gözəldir. Mən ümumiyyətlə Novruz bayramı adətlərini çox sevirəm. Çərşənbə axşamı məsəl üçün tam başqa cürə bizdə keçirilir. Heç bir toyuq əti falan bişirmirik stolda. Yəni ancaq ala qaranlıqda tonqal qalayırıq. Ondan sonra evə gələndə yalnız balıq bişirilir. Aha. Qalan göyərtilərdən göy yeməklər olur. Bir neçə, yəni həm səmənidir, biz belə tərə deyirik, yəni otlu yemək və s. kükü və s. Bax, belə bir adət var. Ancaq tam yazın gəlişini hiss etdirən qidalar masanın üzərində olur. Ama bayramda artıq hər şey yəni olur və bayramın səhərsi günü də mənim üçün ən gözəl gün ona görə olub ki, mən uşaqlıqda heç vaxt evdən çölə buraxmırdılar məni, icazə vermirdilər harasa getməyə. İlin bir günü mən azad insan idim. Gecə saat 1-də evə gəlirdim. Gedirdim, səhər çıxırdım gəzməyə. O yəni kəndlərdə, çünki kənddə yaşamışam, əmi uşaqları falan hamısı. Yəni ən xoşbəxt insan olurdum. Ona görə sevimli bayramımdır belə. Əslində elə bu bayramın gözəlliyi ondan ibarətdir ki, məhz qohum əqrabalarla, dostlarla belə kollektiv şəkildə xeyli insan bir yerdə qeyd edəndə daha maraqlı olur. Gecə boyu o masa ətrafında otururlar, yanan şamlar, o keçmişlə bağlı xatirələr, söhbətlər, yumurta döyüşü, bəli fala baxma belə. Fala baxdığınız məqamda eşidirsiniz ki, oradan qapını döydülər, papaq atdılar. Əvvəllər hətta mən uşaq olanda uşaqlar kəndin gəncləri üz gözlərini bəziyib falan gecələr evə gəlirdilər, rəqs eləyirdilər ki, yəni bizə bəxşiş verir. Hərdən yəni çıxıb deyirdi, yox biz bəyənmədik, biraz rəqs elə oyna bizim üçün olardı, amma indi bu da bir əyləncədir. Bəli, bu da bir əyləncədir. Amma indi bəzən olur ki, qapını döymürlər, qapını zəngin basırlar. Belə etməyin dostlar, zəngi basmayaq. Adətləri pozmayaq, nə edək qapını, bax belə döyək ki, ev sahibi də bilsin ki, gələn qonaq deyil, gələn papaq atandır. Hə, yaxşı ki, bu adətlərimiz var. Və şirniyyatlarla aranız necədir, İlhamə xanım? İndilərdə çox yaxşıdır, mənə baxanda bilinir. Bəli, bəli. Yəni, ümumiyyətlə, mən şirniyyat belə sevən deyiləm, amma bayram şirniyyatlarına aidiyyatı yoxdur. Ən çox hansını sevirsiniz? Mən qoğal sevirəm, amma içi şirin olanda. Şirin çünki onunla böyümüşəm. Başqa nə? Paxlavanı daha çox sevirəm, nəinki şəkər bura. Yəni bizdə evdə bölünüb də kim nəyi sevir, kimi. Amma bugün mənim üçün birinci qoğal. Bütün qonaqlarımız sözləşib, dostlar, şəkərbranı qoyublar. Yox, şəkərbranı... Şəkərbranı bizdən küsəcək. Yaxşı, yaxşı, şəkərbranı da mən ən çox sevirəm. Yox, şəkərbranı bizdə, məsələn, mənim mamam çox sevir. Onun üçün ayrı bir aləmdə olmasa, o bayram süfrəsi tam deyil. Bax, belə, yəni. Bəli, istənilən halda, tək ki, ölkəmizdə, yurdumuzda bəli, hər zaman bayram olsun, olsun, hər zaman bayram tonqalları qalansın və ümumiyyətlə, təbiətin özü, təbiətin o oyanışı, ağacların çiçəkləməsi, o torpağın altından necə cücərib qalxanın, bəli, kiçik xırda otlar olsun, bitkilər olsun, bəli, onları ümumiyyətlə təbiətin canlanması. Mənə elə gəlir ki, elə əsli bayramdır ki, biz də məhz Novruzun gəlişi, yeni ilin gəlişi kimi qeyd edirik. Bəli. Hər birinizi ürəkdən təbrik edirik. İnanın ki, təəssüratlarımız o qədər çoxdur ki, bu bayramı biz səbirsizliklə gözləyirdik. Bütün xalqımızın ən sevimli bayramıdır və ən sevilən sənətçilərimizdən biri İlhamə xanım buradadırsa, onun növbəti ifası ilə təbrikini eşitmiş olacaq. Çox sağ olun ki, dəvətimizi qəbul edib gəldiniz. Bir daha ürəkdən Novruz bayramı münasibətilə sizi yazın gəlişi münasibətilə təbrik edirik. Sağ olun, Bahman. Biz təşəkkür edirik. Çox sağ olun.
Bayram əhval-ruhiyyəli evimizdə davam edir. Biz şəkər bura hazırlamaqdayıq. Bilirəm ki, sizin də başınız qarışıqdır, xanımlar. Bir qulağınız, bir gözünüz bizdə, digəri isə mətbəxtə axşam süfrəsinə hazırlıqla məşğulsunuz. Elə düz eləyirsiniz. Həm bayram hazırlıqları davam eləsin, eyni zamanda bizim proqramımızı da izləyin ki, əhvalınız daha xoş olsun. Çünki bir-birindən maraqlı, eyni zamanda gözəl repertuarlı ilə xalqın sevimlisinə çevrilən biz çox dəyərli İfaçıları studiyamıza dəvət etmişik ki, onların bayram təbriklərini bugün eşidirik, onların gözəl ifalarını bugün eşidirik. Eyni zamanda hal-hazırda dəvət edəcəyimiz qonaq bilirəm ki, hər birinizin ürəyinizcə olacaq. İstər söhbətləri, istərsə də ifası ilə hər zaman xalqın sevimlisi olan hamımızın dəyərlisi xalq artisti Gülyaz xanım Məmmədova bugün bizim qonağımızdır. Evimizə gəlib, xoş gəlib. Ay, ay, milli geyimdə. Bax, bunu sizdən mən gözləyirdim. Bilirdim ki, xüsusilə bayramlarımıza qarşı Gülyaz xanım çox həssasdır. Güzel bir var burada, nə möhtəşəm bir var. Maşallah. Ürəkdən salamlayırıq sizi. Mən də salamlayıram. Xoş gəlmişsiniz, bayramınız mübarək olsun. Sizi gözəl gələcəyimiz olan balalarımızı, Azərbaycan xalqını. Novruz bayramınız mübarək olsun və ilimiz mübarək gəlsin. Gözəl ifa ilə başlayaq, sonra davam edərik. Novruz gələndə ifa eləyəcəm sözləri Həmid Abbas, musiqisi Şahin Verdiyevim. Balaca dostlarımıza dəvət eləyirik. Siz də Gülyaz xanım, bax, rəqs eləyəcək. Bəli, ətrafına keçək və rəqs eləyək. Maşallah, nə gözəldilər bunlar. Gelen de arzular gelir
təşəkkür edirik Gülən xanım sizə. Gözəl ifaya görə minnətdarlığımızı bildiririk. Çox sağ olun, çox sağ olun. Necə ürəkdən rəqs elədilər. Darıxmışlar da Novruz bayramımızda. Başqa bir gözəllik var, başqa bir aləm var, başqa bir abu hava var. İstər nemətlərimizdə, istər adət ənənələrimizdə, istər milli geyimlərimizdə. Bir baxın bu gözəlliyə. Bizim keçmişimiz, bizim tariximiz, bax belə bayramlarımızla yaşayır. İstər milli geyimlərimiz olsun, istər... milli atributlar olsun. Bax bu bəli, onu da evlərin bəzədilməsi. Naxışlar, gözəlliklərə baxın siz. Bizim sandığımız, bizim xalçalarımız, xalılarımız, səmənimiz, yumurta bəli. Döyüşməsi, od, alov, bizim çərşənbələrimiz, ən sonda ilaxır çərşənbəmiz. Görün nə qədər möhtəşəm bir gözəllik var bizim Azərbaycanımızın elinin adətinin. Siz necə hazırlaşmısınız? Bilənim xanım, bilirəm ki, işləriniz kimi, çoxdur. Bəli, Novruz öncəsi bilirsiniz ki, bütün bayram şənliklərində iştirak edirik. Amma Novruz bayramına təbii ki, hamımız məxsusi hazırlaşırıq elimizin adət ənənəsinə uyğun olaraq. Şəkəbramız, paxlavamız, süfrələrimizin səməni, bəzəyi olur. Və mən onu deyim ki, Səbinə xanım, bizim dünyanın hər yerində milli geyimlərimizlə biz konsertlər ən çox o çərçivədə konsertlər verirdik. Mədəniyyət günlərində iştirak edəndə. İnanın, bizim milli paltarlarımıza necə heyran qalırlar, necə sevirlər. Hətta mümkün deyil axı buna heyran qalmamaq bu gözəlliyə. Baxın, nə qədər müxtəlifliyi ilə, rəngarəhliyi ilə, necə gözəlliyi ilə seçilir. Və Novruz bayramı günü də elə bizim süfrələrimizin o yaraşığı dedimdə nemətlər. Təbii ki, etiraf eləyəcəm, çatdıra bilmirəm özüm, amma ailəmizdə hamısı məşğul olurlar ailəlikcə, bəli. Yəqin xonçanı bəzəməkdə sizə tapşırırlar. Xonçanı sevirəm bəzəməyə. Çünki o ən asanı və ən sevilənidir. Asan, yox, onu da zövb tələb eləyir ona da. Tərtib olunur. Təbii ki, təbii ki. Gözəldir bayramımız. Mən deyərdim ki, bütün millətlərin bayramı gözəl olur, amma bizim bayramımız ən gözəlidir. Əslindən, təqvimə nəzər salanda tarix boyu bir sıra bayramlarımız var ki, onlar bizim üçün çox önəmlidir, hər birini sevərək qeyd edirik. Amma sanki Novruz ruhumuzu daha çox oxşuyur. Novruz gələndə balacalı, döyüklü, kiçikli, hər birimiz daha çox sevinirik. Bəlkə də elə bu qədimdən gələn bir ənənədir ki, o ənənənin yaşadılması onu bugün də sevimlidir. Bəli, elə bir dövrdəyik ki, çiçəklənən bir dövrümüzdə. Şükürlər olsun, şükürlər olsun ki, görürsünüz artıq Novruz bayramı Qarabağımızda qeyd edirik, qələbəmizlə qeyd edirik. Bəli, bəli. Qarabağda qalanacaq. Bütün, bəli, əks təda gələcək bütün Azərbaycanımızın hər dilbər coşəsindən Qarabağımız ən başda olmaqla. Görün nə qədər gözəllik var və mən deyərəm ki, bu bayram günlərində bizim keşiyimizi çəkən əsgərlərimizi Allah qorusun. Hamısı Novruz bayramını təbrik edirəm, can sağlığı arzuluyuram. Bizim gələcəyimizi yaşadırsınız, əziz balalar, əziz oğullar, igid ərlərimiz. Yəni bu gələcəyə gedən gənclərimiz, balalar var. Baxın, baxın, baxın. Bəli, bayaqdan oynayırlar, vaxt gələcək. Yumurta döyüşdürürlər. Bəli, bu bir tarixə çevriləcək ki, Azərbaycan televiziyasında, mədəniyyət televiziyasında onların belə gözəl bayram əhval-ruhiyyəsi olubdur. Yaşayacaq. Yəni inan, çünki mən uşaqlığımı necə xatırlayıram. Onlar da bu gözəl bayramımızı yaddaşlarında saxlayacaqlar. Tamamilə doğrudur və bir məqamı da vurğulamaq istəyirəm ki, biz bu gün Novruz bayramından danışırıqsa, bu bizim milli bayramımız və onu bütün dünyaya tanıtmaq bizim borcumuzdur. Və burada biz mütləq şəkildə UNESCO-nun xoşməramlı səfiri Mehriban xanımın, Mehriban xanım Əliyevanın dəstəyi ilə UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına Novruz bayramı daxil olub. Və beləcə biz Novruz bayramında olan bütün adət ənənələrimizi bütün dünyaya çatdırmış oluruq ki, bizim nə qədər qədim tariximiz var, bizim nə qədər milli xüsusiyyətlərimizi özündə ehtiva edən bir bayramımız var. Bunun üçün də təşəkkür edirik və siz də bir sənətçi olaraq hər zaman milli musiqimizə, milli muğamlarımıza olan diqqətiniz və qayğınızla keçirirsiniz. Hər zaman verdiyiniz konsertlər olsun, iştirak etdiyiniz fərqli və müxtəlif festivallar olsun. Onların hər birində milli musiqimizlə çıxış edirsiniz. Bu bizim üçün qürurdur. Təşəkkür edirik sizə ki, baxın, çox işinizin içində vaxt tapdınız, zaman ayırdınız və gəldiniz, təbrikləşdiniz bizim xalqımızla. Bunun üçün sizə özəl və xüsusi minnətdarlığımızı bildiririk. Bayramımız mübarək olsun və yenə də Novruz əhvalı gözəl bir nəğməm gələcək. Dədəm Qorqud deyəcəyim. Ay, nə gözəl. Elimizdə, obamızda hər zaman bayram tonqalları qalansın və Güləz xanımın ifasını işləyəcəyik. Bizimlə qalın.
Bravo. Edirik, çox sağ olun. Evimizdə Novruz bayramına həsr olunan buraxılışını burada yekunlaşdırdı hörmətli tamaşaçılar. İnanırıq ki, burada yaşanan o bayram ab havasını evlərinizə ötürə bildik. Hər birinizin evində daima bayram şamları yansın. Tonqallarımız hər zaman bax bu cür odlu, alovlu olsun. Torpağımız bol, ruzumuz isə hər zaman süfrələrimiz bərəkətli olsun deyirik. Hər birinizi bu bayram münasibətilə ürəkdən təbrik edirik Mədəniyyət kanalı adından. Xüsusi olaraq təbriklərimizi sizə çatdırırıq. Çox sağ olun ki, günün bu vaxtını və zamanını bizə ayırdınız. Gördüyünüz kimi studiyamız bayram ab havasındadır və xüsusi olaraq bəzədilib. Bütün bu dekorlara görə və ümumiyyətlə bu gözəl balaların üzərindəki geyimlərə görə Nur Şarm dekor evinə, xüsusilə Larisa xanıma öz təşəkkürümüzü bildiririk. Çox sağ olun deyirik. Üzərimdə gördüyünüz bu gözəl milli geyimə görə isə Azərbaycan Milli Geyim Mərkəzinin, eyni zamanda Gülnarə Xəlilova moda evinin rəhbəri, sənətşünası üzrə fəlsəfə doktoru, sevimli modelyer dizayner Gülnarə xanım Xəlilovaya öz böyük təşəkkürümü bildirirəm. Hər zaman bizə dəstəkdir və bu cür gözəl geyimlərini bizdən əsirgəmir. Ürəkdən bayramımızı da təbrik edirik Gülnarə xanım. Və bayramımızın olmazsa olmazı olan səmənlərə görə isə Gül kimi mağazalar şəbəkəsinə öz təşəkkürümüzü bildiririk. Fərqli üslubda hazırlanmış səmənləri bugün bizim studiyamıza göndərdikləri üçün. Minnətdarıq dostlar. Bax belə, bizə ayrılan vaxt sona çatdı. Bizimlə bərabər olduğunuz üçün və bayramı bu dəqiqələrdə bizimlə qeyd etdiyiniz üçün təşəkkürümüzü bildiririk. Ölkəmizdə hər zaman sülh, əminamanlıq olsun və səmamız aydın olsun, hər zaman günəş parlasın deyirik. Çünki bizə elə qələbə ruhlu bayram yaraşır. Bayramınız mübarək olsun.